Azərbaycanlı tanınmış müğənni Toylar Kralının qalibi Nəriman Mingəçevirli vəfat etdi. 49 yaşlı müğənninin bir müddətdir səhhətində problem var imiş. Bu haqda onun həmkarları məlumat yayıb. Qeyd edək ki, Nəriman Mingəçevirli 5 yanvar 1972-ci ildə Zərdab rayonunda anadan olub. 2011-ci ildə Toylar Kralı layihəsinin qalibi olmuşdu. Müğənnilik fəaliyyətini Mingəçevir şəhərində davam etdirmişdi. 17 avqust 2021-ci ildə COVID-19 virus infeksiyasından dünyasını dəyişmişdi.